Gördüyünüz bu kadrlar ermənilər tərəfindən dağıdılan Şuşa şəhərindəndir. Erməni vəhşiliyinə məruz qalan şəhər artıq bərpa olunur, burada abadlıq və quruculuq işləri görülür. Düşmənin dağıtdığı Böyük Vətən müharibəsinə həsr olunan 1941-1945-ci illərə aid xatirə kompleksi ətrafında da işlər aparılır. Monument bərpa olunaraq öz əvvəlki görkəminə qayıdır. Abidə ətrafında abadlıq və təmizlik işləri görülür. Nərmin Aydınqızı, Baku TV.